Albinosları fərqləndirən nədir? Onların ən müasir müayinə üsulu əyani olaraq cərrah oftalmoloq Leyda Kazımovanın müəllifi olduğu Salam Həyat verilişində Səhiyyə televiziyasında tamaşaçılara nümayiş olunub. Dərini müayinə edirik və Sevinç xanımdan xahiş edirik ki, Əhlimanın dərisinə baxsın. Baxmalı. Deməli, hal-hazırda bizdə əlin bayır səthində bir kiçik bir ölçülü nevusumuz var. Bu, dermatosiyaskopik müayinədir. Dermatosiyaskopik müayinəni, bu siyaskaneri biz nevusun üzərinə qoyuruq. Ümumiyyətlə, qısa bir məlumat verim ki, tam ağrısız, qeyri-invaziv, histoloji müayinə aparılmadan çox müasir bir müayinə metodudur. Salam Həyatın qonağı olan albinos Əhliman Xəlilov bildirib ki, 19 yaşı olmağına baxmayaraq, ağ saçlarına, qaş və kipriklərinə görə öz yaşıdları ona ictimai nəqliyyatda yer verir. Baba, buyurun, əyləşin, deyir. Dünyada isə hər 17 min insandan biri ağ dərili, ağ saçlı albinoslardır. Bu xəstəlik anadan gəlmə dəriyə rəng verən pigmentin olmaması ilə xarakterizə olunur. Pigment olmayan dəri isə günəş şüasını asanlıqla qəbul edir. Belə insanların dərisi, saçları, kiprikləri və qaşları ağ rəngli olduğundan ətrafındakıların diqqətini tez çəkirlər. Bu, insanların bəziləri kompleksli olmamaları üçün saçlarını, qaşlarını rəngləyirlər. Hər bir insan qeyri-adilik axtarışındadır. Heç vaxt və heç kimə bu haqda etiraf etməsə də. Fərqli insanlar isə hamı kimi olmaq istəsələr də qismətlərinə düşən həyatı yaşamağa məcburdular. Albinizmin ən əsas təzahürü çox bəyaz saçlar, qeyri-adi ağ dəri və ən əsası fərqli gözlərdir. Xatırladaq ki, albinizm genetik xəstəlikdir. Albinizm 3 cür olur. Bütün bədənə əhatə edən albinizm, göz albinizmi və dəri albinizmi.